Mən bir hüquqşünas. Bəlkə də yaxşı bir həkim ola bilərdim. Anamı, atamı, bəlkə də bütün dünyanı qoruya bilərdi. Kim bilir, bəlkə də müəllim olacaqdım, tarix müəllimi. Başımıza gətirilən müsibətləri şagirdlərə dönə-dönə danışacaqdım. Amma o gecə Əliyalın din cəhaliyə atılan güllələr bizdən də yan keçmədi. Atam İlham şəhid oldu. Anam Fərizə bu acıya tab gətirə bilmədi. Məktəbli Larisa, 20 yaşını yenicə tamamlayan Ülvi Bünyətzadə, alimlərimiz, igid oğul və qızlarımız şəhid oldular. Biz şəhid olduq.